Abbasov Mübariz Cavanşiroğlu, Neftçalar rayonu sakini, Qarabağ Qazilər İctimai Birliyinin Neftçalar rayonu filialının sədri. Probleminiz nə idi? Problemim mən rayonda məmur özbaşınalığı ilə əlaqədə olaraq qarşılaşdığımız problemlərdir. Problemlərimiz çox. Problem 4 ildir ki, şöbəmiz yaranıb. 4 ildir də biz rayon icra hakimiyyətinə, torpaq şöbəsinin müdürüyünə, indi hal-hazırda torpaq şöbəsi ləğv olunub. Bir ilə yaxından 3 ildir fəaliyyət göstərirdi bizim təşkilatımız yarandığı vaxtdan. Bələdiyyənlə, bizim torpaq üstündə erməni ilə döyüşməyimiz az olub, az imiş kimi, biz indi hal-hazırda rayonumuzda icra hakimiyyəti ilə, torpaq şöbəsinin müdürü ilə, bələdiyyə ilə, əkin sahəsinə görə torpaq almaq üçün, çay evi tikmək üçün, torpaq sahəsinə ayrılmaq üçün mübarizə aparırıq. 4 ildə ki, buna nail ola bilmirik. Səbəb də odur ki, qardaşım, bizim vəsaitimiz yoxdur, pulumuz yoxdur. Bizim torpaq üçün döyüşməyimiz, vətən üçün döyüşməyimiz, torpağında can qoymağımız, qanımızı axıtmağımız bunları qani eləmir ki, bizə onun müqabilində nəsə versinlər. Bilmirəm, bunlar dövlət rəhbərinin çıxışlarına qulaq asmırlar. Ya dövlətin rəhbərinin qərarlarını saya salmırlar. Biz televiziyada baxırıq, dövlət rəhbərinin çıxışlarına qulaq asırıq. Dövlət rəhbəri çıxır televiziyada, Qarabağ əhalilərinə, şəhid əhalilərinə, veteranlara belə qayğı göstərir. Öz qayğısını bildirir, öz rəğbətini bildirir. Məmurlara da ki, öz başlıq eləmirin, bunlara qayğı göstərsin, bunların qayğısına qalın, bunlar torpaq orunda vuruşurlar, qanlarını tökürlər, canlarını tökürlər. Amma belə çıxır ki, mən belə fikirləşəm ki, ya Neftçalar rayonu Azərbaycanın ərazisi döyür, ya da ki, bu məmurlar sırf Azərbaycanlı döyürlər. Çünki qanında Azərbaycanlı qanı olan bir məmur, Qarabağ əhalinin incitmə, torpaq üstündə qanın tökən Qarabağ əhalini, onlarla Qarabağ əhalinin mərhum prezidentimiz Heydər Əliyev vaxtında Qarabağ əhalilərinə torpaq silahlara gedən vaxtı Qarabağ əhalilərinə 2 pay torpaq verilməsi, qərarı verilməsinə baxmayaraq, bunlar o qərarı deyil nədir. Hal-hazırda onlarla Qarabağ əhalinin bir qarış da olsun torpağı yoxdur, əkin sahəsi üçün yoxdur torpağı. Amma gəl rayonda bizə kiminin 1000 hektar, kiminin 1500 hektar, kiminin 700 hektar, 300 hektar, 100 hektarlarla, 1000 hektarlarla torpaq üzerinde zərrə qədər əməyi olmayan insanların torpaq sahəsi var. Amma torpaq üzerinde qanın tökənlərin, canın tökənlərin biz 4 ildir icra hakimiyyəti ilə mübarizə aparırıq ki, bizə 50 hektar, 40 hektar yararlı torpaq sahəsi verin, əkək, becərək, biz ona milyonçu olan döyürük. Sadəcə evə bitkə, balamıza çörək apara bilək. Çünki 40 hektar bizi 10 nəfər, 15 nəfər Qarabağlı, düz torpaqla milyon çox, sadəcə biz də torpaqdan, torpaq üstündə canımızı qoymuşaq, biz də torpaqdan qidalanaq. Biz də balamızın üzünə xəcələt çəkməyə baxdın, balamız deməz, ata, filan kəsin nətər olur, 1000 hektar torpaq sahəsi var. Sən gedib torpaq üstündə canı qoyanda o işçi yorğanı döşəyədə yatırdı. 10 fakt 100 hektarlarla, 1000 hektarlarla torpaq sahəsi var. Sən 10 nəfərə sən 50 hektar sahəsi, 15 nəfərə sən 50 hektar torpaq sahəsi vermirlər. Budur, qardaş. Səbəb odur ki, qardaş, ən başlıcası bizim pulumuz yoxdur. Çünki torpaq, rayonun icra hakimiyyətinin torpaq satanı Mustafa Əliyev. İndi torpaq xəritə çəkinmək komitəsində olan vaxtı torpaq şöbəsinin müdürü edin. İndi bir ildə icra hakimiyyətində bilməyən nə işdir, gəl torpaq işinə baxır, icra başçının torpaq satanıdır. Bizim pulumuz yoxdur verməyə görə. Ona görə də qardaş torpağa sahib çıxan, bizim dediyim kimi, bizim döyüşməyimiz rol oynamır. Bir ərazi var. Həmin ərazidən mən 2 il bir üstə torpaq sahəsi istədim. Müraciət eləmişəm. Rəsmi surətdə də dövlət məmurlarına da yuxarı müraciət eləmişəm. Rayonumuzda belə bir ərazi var. Oradan bizə torpaq verilsin. Yoxdur, verilməyib. Bizə görsəcək ki, ora qış sahəsi, otlaq sahəsidir, bilmirəm nədir. Oradan torpaq sahəsi verilmək üçün sizin, nə bilim, neçə baş, 100 baş, 150 baş heyvanınız olmalıdır biz oradan torpaq. Amma həmin ərazidən pul olanların 300 hektar birləşir, 700 hektar birləşir, 100 hektar birləşir. Bizim pulumuz olmadığına görə biz orada əkə bilmirik. Gedib icra hakimiyyətinə
Torpaq şöbəsinin müdürü Mustafa Əliyevlə, mənlə mübahisə eləmişəm ki, sən nə deyincə olur ki, filan kədə 300 hektar torpaq verirsən, filan kədə 700 hektar torpaq verirsən. Orada necə nöş vermirsən, onlarla Qarabağ əlinə, bax, torpağımız yoxdur, bizə niyə vermirsən? Sinəsinə döyür ki, torpaq şöbəsinin müdürü mənəm, torpağı mən satmalıyam. Ürəyim kimə istəyər, ona da satarım. Gedim bunu icra başçısına şikayət edirəm ki, sənə torpaq şöbəsinin müdürü mənə belə bir söz deyir. O müdafiə edirdir, düzdür, torpaq şöbəsinin müdürü odur, torpağı o satmalıdır. Biz dərdimizi kimə deyək? Kimə deyək? Biz dövlət qayğısından yararlanmaq istəyirik bizdə. Biz, bundan başqa, icra hakimiyyətindən başqa, prezident aparatına müraciət eləmişik, Milli Məclisə müraciət eləmişik, Ramiz Mehdiyevə müraciət eləmişik, Mehriban xanıma müraciət eləmişik. İndi ünvandan məktublarımız gedir, çatır, çatmır, bilmirəm. İqtisadi İnkişaf Nazirliyinə, rayona müraciət eləmişik. Əmlak məsələlər üzrə komitəsinin sədrinə müraciət, rayona gələn hər bir yüksək məmurun qəbuluna girirük, müraciət edirik. Heç bir fayda vermir. Sadəcə başqa onu utanmadan da yol görəcəksiniz ki, gedin hara müraciət edin, icra başçısı. Deyəndə də gedib mən harasa müraciət edin. Deyir, gedin müraciət edin, filan ünvanda yaxşı baxmırlar şikayətə, filan ünvanda yaxşı baxırlar. Gedin onlara müraciət edin. Mən başım çıxmır ki, bu adam kimdənsə qormurdu, nə bilim, bunun addelini, bu respublikada, bu neftçilər respublikası bu heç kimə tabidir, mən başa çıxmıram, qardaş. Özünün gəl, özünün. Biz 4 ildir dediyim kimi 50 hektar əkin sahib torba ala bilmirik, ancaq özü neçə 100 hektarlarına satıb. Biz 200-300... Özləri də istifadə edirlər. Niyə elə bilirlər ki? Biz 200-300 kvadrat metr, kvadrat metr, hektar, kvadrat metr çayxana yeri dikmək üçün, çay dikmək üçün 4 ildir torpaq sahəsi ala bilir neftçilərinə. Amma icra başçısının bazarı, restoranı, ürəyi işləyən kimi. Nəyə edirsən var? Onun termasını yadını deyə bilmərəm, mən həqiqəti deyirəm, bu dediklərimin də sübut eləyə bilərəm də ki, bu icra başçısının bazarıdır. Bu icra başçısının restorandır, amma o üçün tapılır. Gəlin onun tikdiyi müddətdə, mən orada müraciət elədiyim müddətdə, bax, onun istədiyi mərazidir. Bilsin, Neftçalar rayonunda çay bitkiməsinin yeri yoxdur. Amma bizdən sonra kimlərə yerlər çatırıb, özü nələr tikdirib, onlar üçün var, qardaş, biz üçün yoxdur. Mən belə qənaətə gəlirəm ki, bunu özünə də demişəm, icra başçısı İsmail Vəliyevin özünə də demişəm. Demişəm ki, sən bizi Erməniyə güllə atdığımıza görə cəzalandırırsan, qardaş. Mən başqa anlam verə bilmirəm. Çünki hər kəs istədiyinə nail ola bilir, çünki pulları var. Biz istədiyimiz heç bir şeyə nail ola bilmirik. Səbəbi budur. Mən başqa bir yol görmürəm də bu, ya bizim pulumuz yoxdur, ona görə verilmir, ya da ki, Erməniyə güllə atdığımıza görə bizi nakazat edir, cəzalandırır. Nə bu adam ya dövlət rəhbərinin çıxışlarına qulaq asmır, ya dövlət rəhbərini saymır, çünki biz baxırıq efir vasitəsindən qulaq asırıq da dövlətin rəhbəri çıxır, çıxış eləyir. Heç bir ayrı seçkiliyi də eləmir ki, bu dövlət idarəsidir, bu özəl təşkilatdır, hər kəsdir Qarabağ əlinə qayğı göstərməlidir.